Düşünmə ki, qocalmısan, hər yaranan qocalanmaz. Qocaldıqca ucalmısan, hər qocalan ucalanmaz. Arzu şirin, ömür azdı. Yarı xəzan, yarı yazdı. Qoca dünya sehirbazdı. Heç kim ondan sirr alanmaz. Gül qanqaldan almaz calaq, tərlan olmaz kör yapalaq. Saç ağardı, demə nahaq. Alçaq dağda qar qalanmaz. Torpaq doymur, gözü acdı. Ağıl başda qızıl tacdı. Ən ağır yükə ehtiyacdı. Dağ da ona tay olanmaz. Şahmat imiş bu kainat. Şah özü də qalarmış mat. Ey fidail, ömür, həyat, nə kəsilməz, nə calanmaz.